41 ildir Rəmişin başının üstündən bir an belə ayrılmayan həyat yoldaşı ad günündə ona hansı etiraf edəcək? Dəfələrlə ölümə qalib gələn xalq artisti Rafiq Hüseynovun sirlərlə dolu 75 illik həyat yolu. Ad günündə studiyaya elə bir hədiyə gələcək ki, Rəmiş şok yaşayacaq. Birazdan millət vəkili Aqil Abbas 50 illik dostu Rəmişin həyatının ən gizli məqamlarını açıqlayacaq. Nə vətəndaşdır, nə atadır, nə anadır, nə bacıdır, nə qardaşdır, Rəmiş heç nə, ruhdur Rəmiş. Birazdan biz izləyən dəyərli izləyicilər, bugün özəl hazırlaşmışıq verilişə və bugün xalq artisti, gözəl sənətkar, dillərə əzbər olan bir əfsanə, canlı əfsanə Rəmiş müəllimin ad günüdür. Bugün Rəmiş müəllimin məhz doğum günündə ekskluziv, çox dəyərli, hər kəsi təəccübləndirəcək, çox dəyərli bir hədiyə gələcək. Mən istərdim ki, anons izləyək. Dəfələrlə ölümə qalib gələn xalq artisti Rafiq Hüseynovun sirlərlə dolu 75 illik həyat yolu. Ad günündə studiyaya elə bir hədiyə gələcək ki, Rəmiş şok yaşayacaq. Birazdan və əlmət tamaşaçı var, xalq artisti Rafiq Hüseynovu dəvət etmək istəyirəm. Hamınızın sabahı xeyir olsun. Xalqımızın bu səhərin gözəl səhərdə hamısını Allahdan can sağlığı arzuluyorum. Bugün Nana xanımın proqramında bizim olmağımız mənim üçün elə bir bütün dünyanı verdilər. Təşəkkür edirəm, hoşçakalın. Çox sağ olun. Səbəbi nədir? Nana xanımın sənəti o qədər güclüdür ki, bir nanəli veriliş var, hamı baxıb da ona. Bütün Azərbaycanın bütün böyük sənətkarları orada həmişə olur. Təşəkkür edirəm. Bugün də mənim qardaşım Azərbaycan torpağının, harada Azərbaycanın varsa Mənəf onların şad günündə olur. Bugün Mənəf qardaşımı salamlayıram. Sirlər açmalıdır. Mənəf ilə biz Moskvada, nə bilim mən, Avstraliyada, Amerikada çox toylarda olmuşuq. Maşallah. Bugün də Nana xanımın proqramında qardaşımı görmək bizim üçün xoşdur. Çox təşəkkür edirəm. Oturun mu? Buyurun. Harada ürəyiniz istəyirsə, otura bilərsiniz. Rafiq müəllim, sizə ən çox Rəmiş deyə müraciət edəni xoşunuz gəlir, yoxsa Rafiq? Bilirsən, Rəmiş dayı yaraşmır. Rafiq, sırf Bakırlar mənə Rafi deyib əmişə. Amma elə Rəmiş deyə sənə bu sənə yaraşmır. Rəmiş. Çünki dayı yaraşmır, əmi yaraşmır, müəllim yaraşmır. İnsan ad günündə kövrək olur, hər dəfə duyğulanır.
Fərq etməz, hansı yaşa gəliriksə gələk, biz ad günümüzdə kövrəkləşirik. Mən bilmirəm, bugün sənətkar özünü... Ömrümüzdən bir il getdi, bəli. Bir il getdi. Amma insan ömrü... Məhəmməd Peyğəmbər kimi, Allah rəhmət eləsin, Heydər Əliyev kimi dahi gedəndən sonra biz kimi. Vaxtımız çatanda biz də gedəcəyik. Amma gərək kişi kimi gedək. Bəli. Gedəndə də həm özünə bir rəhmət aparmalıdır. Bəli. Day, onun bunun qeybətini eləyib getməkdənsə, elə diri-diri suda batıb ölmək yaxşıdır ki, heç qəbirə də getməyəsən. Amma təbii ki, bilmirəm indi Rəmiş müəllimdə necə olur o abu-hava. Biz Gülük xanıma Allah Taaladan can sağlığı diləyirik. Bugün sizə çox özəl bir hədiyə gələcək. Təbii ki, sizin sənətinizin qarşısında hansı hədiyə gəlsə çox kiçik olar. Sizin o qədər böyük bir ürəyiniz var ki, mən dəfələrlə Rəmiş müəllim evində qonaq olanda, elə istəyir evində nə varsa, ən bahalı qaş da olsa onu da versin hədiyə. Dəyərli nə varsa hamısını hədiyə etsin, sizin o qədər böyük ürəyiniz var. Yəni, görmüş insansız, yəni sizin o qazandığınız pul, mal, dövlət, yəni o qədər sizin qazandıqlarınız olub ki, mən düşünürəm ki, dünya malı eləsin gözünüzə elə bir zərrədir. Bir Rəşid doktor var. O gün televizorda danışırdı, ona qulaq astım. Bir ay pul yığanlar. Qəbirə gedəndə o kəfənin cibi olmur, hep o pullara parasınız. Rəşid müəllim, salam buyurun. Allahını da hamıya qismət eləsin. O İsmet Rağa tarsınlar. Valla, ləzzət elədim o. Rəşid daimi salam buyurun burada. Mənim gənclik dostumdur. Allah ömür versin. Biz de salamlıyırıq. Bugün çok değerli qonaqlar gəlir sizin təbrikinizə. Ve bugün, yani yine söyleyeceğim, maraqlı hadisələr ve maraqlı ekskluziv xəbərlər çok olacak. Ama bugün Rəmiş müəllimə özel bir hediye gelecek. O hediyeni kim getirecek? Özel bir hediyedir. Həqiqətən de çok özel bir hediyedir. Ve istedim anonsumuzu izleyek. Dəfələrlə ölümə qalib gələn xalq artisti Rafiq Hüseynovun sirlərlə dolu 75 illik həyat yolu. Ad günündə studiyaya elə bir hədiyə gələcək ki, Rəmiş şok yaşayacaq. Bir azdan. Qazancından çoxdur qanı, qadası. Yəhərli atı var, arabası var. Kədəri, sevinci, odu, ədası ayrəmiş. 75 tür əlifbası var. Otor kimi gəldi, otoran kimi. Torpaq da, dəniz də yarıldı birdən. Səni 75 ildir gözləyən kimi 75 yaş boynuma sarıldı. Ürəyin açılmır çiçəklər təki, gördüyün, bildiyin nə var sevinir. Görən bu 75 nə gətirib ki, ay nana xanım, doğmalar sevinir, dostlar sevinir. İl gördün, ayların piyandan çıxdı. Saçının ağırlığı qaxıncın idi, üstəli 75 də bu yandan çıxdı. Bu yandan çıxdı, bu yandan çıxdı. Kürkə bürünəcək dalanda tində. Hardan başlayacaq, hara köçəcək? Üzüzdə gəldiyin gözəllərin dairəmiş, qəlbindən 75 türə ağrı keçəcək. Gözəllər gözündə sozalıb daha, güldən çox qar olur sənin dağında. Sevgi mahnuların azalıb daha, təqaüdə çıxıb el darağında. Bu yaşın nifrəti, sevgisi də sir. Tamahı yoxsa da ayrəmiş, təmənnası var. Dünənki səhvində gənclik müqəssir, bugünkü səhvində 75 günahkar. Amma indən belə köynə ilə eyvana çıxa bilməzsən. Həmən iki gözdür dalınca baxar. Öpüşdü kinoya baxa bilməzsən, gülü bacım yaşını başına qaxar. Bu yaşa çatanda hamı kövrəlib ayrəmiş, neynərsən hamının xoşuna gəlsin. Səndən yaşlıların başına gəlib, səndən cavanların, ağaların başına gəlsin. Qohum qardaş ocağına yığışdı, mübarəkdir ocaqdaşın ayrəmiş.
75'e yetmək özü naxışdır, mübarəkdir 75'in. Ay Rəmiş, ay Rəmiş, ay Rəmiş. Toz almasın ürəyinin aynasın, üz gözündə gür şəfəqlər oynasın. Güllü bacım qazançasın qaynasın, azalmasın aşı, xaşı. Ay Rəmiş, ay Rəmiş. Təbrik edirəm, əziz qardaşım.
Finistan'ın canı. Çalın dede Süleyman'ı, gel davulla koş mekanı. Gel davulla koş mekanı. Karabağ torpalımdadır, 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 Karabağ torpalımdadır. Bravo! Hoş geldin sana böyle. Sağ olun, çok sağ olun. Gel buraya. Geldi Borçalı, hoş geldiniz. Sağ olun. Sağ olun. Salamlayıram tamaşaçılarımızı ve sizleri. İzaza verin, ben de təəssüratlarımın bölüşüm. Bizim böyüğümüzden, aksakalımızdan. Şun Azərbaycan xalqının sabahı xeyir olsun. Təbii ki, başta siz olmağına bu bölüşü yarışmazdan. Ana xanım, ben bugünləri o kadar xoşbəxtəm, o kadar sevinirəm ki, bu böyüklüğündə sənətkərə vaxtı ikən mən kənardan baxmışam. Bizim... Evet. Bir sənətkarımız var idi. Var idi deyəcək, var. Elbrus Səfərov Füzuli rayonu. Həmişə yaxın dostlarının biri idi. Həmişə gəlirdilər ora. Ora gələndə həmişə belə yazıq-yazıq klubun həyəti deyirdilər bizə. Qıraqdan belə baxırdım ki, Allahın öz altında gidib görüşə biləydim. Mən sizə danışıram, 76-77-ci illərdən danışıram. Hə, özünün də bir meymunu da vardı. Meymunu da deyirdim, o meymuncun da yox. Və gedə bilir, rahat bıraqdın yanında. Meymunuz var idi. Hə, özü ilə hara gedirdi? Yaxşı. Meymunun qızıl quranı zədim. Hə, hara gedirdi? Yaxşı. Meymuna qızıl diş qoydurmuşdur. Bəli, bəli, bəli. Kristalan paltarı Azəri qızı Güreylin atasının anası... Çirdi. Rəhman müəllimi. Rəhmanı. Salam buyurun buradan. Allah rəhmət eləsin. Baltar Kristə müəllim. Bilmək istəyirəm ki, təsəvvür edin, 78-77-ci illərdə bir meymunla, uzun saçla məşhur bir adam rayona gəlib. Gör, nə qədər bir... Bər, bər, nə qədər. Hə, bizim qohumlar... Neçə yaşınız var idi, Rəmiş müəllim onda? Bəli. Meymunla gəzəndə, neçə yaşınız var idi? Onda hər şəhər düşdən sonra. Bizim qohumların toyuna gəlmişdir. 30, Gülü xanım bilir. Onda Gülü. Sizi görmüşsünüz Gülü xanım. Gülünün atası mənim tərməllim. Onda Gülü yox idi, meymun olanda Gülü nə edirdi? Gülü olsaydı, nə edirdi meymunu? Gülünün baxçı yaparıq getirirdi. Baxçı yaparıq getirirdi. Meymunlu günləri olub, ey bunun. Mən Gülünü tarifləsin olsun. Mən sözü tamamlamam. Gülü xanım iyi gəlmir, gəlsin alqışlarımızla. Gülü xanımı dəvət edirik bura, gəlin. Gəlin, gəlin, gəl, yox, onu birazdan. Yaxşı alqışlayaq, yaxşı, yaxşı, yaxşı. Gürültülü alqışlardan. Əzab keç Prometey, əzab keç Prometey. Bəli, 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 bəli. Gürü xanım, hoş gəldin. Bəli, sizi salamlayıram. Dünən axşam dostlarımızın balaları gəlib, Sumqayıtdan İlham uşaqları. Gülü gördüm, köyrəli bağlayır. Deyirəm, niyə alaysan? Deyir, elə ölmədik, bu günü də gördük. 75 yaş, mələm yaşlı öl axı. Mən 15 il qurum, 100 dəyənmərəm, 15 nağdı var. Amma ölüm nə vaxt olsa öləcək. Prosto istəyirəm ki, pastelde getirməyəyə bu qalan ömrümdür. İnşallah. Hərdən bir də Nəlim Nanəyin proqramında. Təşəkkür edirik. Bir daha təbrik edirik. Gürü xanım, ayaq sədayəm, Manat müəllim. Bəli, sözünüz yarım çıxalı. Yox, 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 bitirin. Mən bir dənə sual verəcəm. Mənə söz vermişlər. Trabzon şəhərində bir dənə... Bizim qardaşımız yaşayır. O istəmədi onun adını deyək. Amma bütün Azərbaycanlılar bilir ki, onun adı Rövşəndir. Bəli. Çoroğlunun oğlunun da Rövşən olub da. Bəli. Bu Rövşən o qədər iqid oğlandı ki, nə deyim? Mən onun xatırını dünya aləm qədər istəyirəm. Allah onu saxlasın. Bir yaxında Allah qoysa, onun az gün olaraq mənə falan gələcək. İnşallah, inşallah. Gürü xanım, 75 yaş, yəni Rəmiş müəllimlə bərabər ömür sürürsünüz. Yəni, neçə idi bərabərsiniz? 78-ci ildən, 41 ildir. 41 ildir ki, bərabərsiniz. 41 ildir ki, yəni, siz bir yerdəsiniz. Bəli. Qovuşmuşsunuz. Biraz ayrılığımız oldu. Bəli. Nəhlət şeytana, biraz ayrılığımız oldu, sonra Allah yenə bizi birləşdirdi. Qismət var imiş, Allah birləşdirdi bizi. Şükür bugünümüzə. Bu sualı sizə heç bir zaman soruşmamışam. Təbii ki, siz bilirik ki, bunu uşaqlıqdan sevmişsiniz, Rəmiş müəllimi. Bəli. O qovuşan məqam var ki, siz çoxdan gözləyirdiniz də, qovuşaqsa sevdiyini, hər bir insan qovuşmaq istəyir. Bəli.
O qovuşma məqamında Rəmiş müəllim necə sizə bildirdi ki, axır sizinlə bərabər olmaq istəyir? O, onun danışmaq qabiliyyəti yoxdur, heç nə demədi. Necə bildirdi, bildiniz? Gül özü yoluna qoyur, bu danışamayıb da. Mərad müəllim dedi də. Ha, dedi. Rus utanır deyim ya, mən bilirəm, işin içində. İşin içində. Rəmişin bu şıltalığına gözütsə, Həzrət Abbas haqqı cənnəti bron eləyib çoxdan bax bu xanım. Almışlayın onu rəydi. Gül xanım, təbii ki, Allah eləməsin, sizin kimi güclü və mərd qadınlar hər bir kişinin həyatında arzu olunandır xanımdır. Yəni, hər bir insana belə bir, necə deyim, mənim üçün əsr gözəllik budur. Gözəllik mənim üçün boy, buxun, hər birimiz üçün yəqin ki, duyğusal insanlar, ümumiyyətlə, ürəkdən sevən, bağlanan insanlar üçün xarici görünüş müəyyən qədər kifayət edir. Amma mənim üçün əsr gözəllik vəfalı, etibarlı, sədaqətli bir insanın səninlə ömür gün yoldaşı kimin olmasıdır. Yəni, sizin kimi mərd bir qadın, inanın ki, o qədər insanlar var ki, elə o vəfasızlığın qurbanı olublar. O qədər insanlar var ki, elə ən çox da mərd insanların başına bu gəlir, bilmirəm nədənsə. Amma Rəmiş müəllim ümumiyyətlə, hər zaman deyir ki, indi bir də deyir ki, gedəndə rəhmətlə getmək lazımdır həyatdan köçəndə. Rəmiş bugün etiraf edə bilərmi? Kimlərin... Bir sənətkar olaraq hər zaman sizi təbii ki, biz sevirik, qəlbimizdə böyük bir yeriniz var. Amma bizim bilmədiyimiz çox məqamlar varmı ki, sizə Rəmişə rəhmət oxuyacaqlar? Hər insan yaşlaşdıqca onun alnına yazılmış bir sirri var. O sirri də belədir. Mənim özüm-özümə qarşı düşmən olmuşam, mənaf bilir. Və Gülü gələndən sonra bütün o düşmənlərin hamısını öldürdük. Mən oldum Allah adamı. Mənim xanım, mən oldum Allah adamı. Düzdür, namaz qılmıram, amma cibimdə 10 manat olsa 15-in paylayıram. Kimin ehtiyacı var ona. Amma Gülü gələndən sonra mən... Həyat dəyişirdi, ümumiyyətcə. Prezidentimiz mənə evdə verdi, sonra məktəb açısı verdi, sonra xalq açısı verdi. İndi Gülünün ürəyi istəyir ki, gözəl prezidentimizə canım qurban, Mehriban xanım mənə öz nəzarəti altında bilir ki, sizi Tofiq əcim mənə baxır və çox böyük diqqət göstərdi. Asaqqa məni göndərib Tofiq doktorun yanına. Tofiq də belə həkimdir öldə, o dünyanın ən məhsul kardiyologudur. Salamlayırıq buradan. Allah var eləsin, elə gözəl həkimlərimizə. Bir dənə də əziz qardaşım var, o da polkovnikdir. Bu Tofiq polkovnikdir, amma generaldır. O da Əli Zakirdir, o da Lənkərandadır. Yaxşı tar çalır, hərdən gedirəm. Deyirəm ki, ay doktor, o da doktordur. İndi bu dəfə gedəcəm ondan tarla dəyişməyə, tar dalmışam. Gələn dəfə tar dalmışam. Mən şeirlə cavab verəcək. Qısa reklam fasiləsində indi baxmalıcaq. Buyurun. Ay mənim Azərbaycan xalqım. Bu gözəl Allahımız mənafı Azərbaycan toylarından, telekanallarından əski eləməsin. Ağalar müəllim də, gözəl bir şehirdəsin. Hələ bacım da buradadır. Bəli, qısa reklam partiyasından sonra. Təlli bacımın mənaf qardaşım Səcəh oxusun. Mən də onları müşahid deyirlər də ona. Bəli, müşahid edəcək. Nana xanım nə vaxt icazə verirsə, onu eləriz. Mən indi bir şey söyləyim. Biraz veriş başlamazdan öncə, bəli, yox, veriş başlamazdan öncə Rəmiş müəllim burada oxudu, muğam oxudu. Bugün xayiş edəcək ki, Rəmiş müəllim bizə muğam ifa eləsin. Yəqin ki, bizə, belə deyək də, ürəyimizi, qəlbimizi qırmaz, oxuyar. Bu gecə mağınız olacaq, oxuyacaqsınız. Mənafın səcahından sonra. Oxuyarsınız. Telli xanımın da bu bahalı cümlələri var, ey. Allah Zəlimxana rəhmət eləsin, mən... Xəstəxanada olanda o da gəlmişdi yanıma. Çox kişi adamıdır. Mən bir kəlmə deyim ki, Mövlananın bir sözü var. Ya göründüyün kimi ol, ya olduğun kimi görün. Rəmiz nə var şımtalığı ilə, ona sadəliyi ilə. Bax, nə var odur? Ömrü boyu bu sadəliyi oynamayıb. İnsanların indi çoxu sadəliyi oynayır. Yalandan bilər. Bax, nə var odur? Rəhmətli Qədirdə bu xəsiyyət vardır. Alın torpaqsanı yaşasın. Bir də bax bunda. Sadəliyi oynamağı da varmış. Olduğu kimi görünən bu sənətkərə bir dalmış gəldi. Bəli,
Evet arkadaşlar, ya bu sefer Süreyya ayrılırım. 1958 yılda musiki Demiş Melim, biz kısa fasulyeye ayrılırız. Reklam fasulyesine sonra devam edebilirik mi? Bağışlayın, sözünüzü kestim. Çok söylüyorsun. Reklam fasulyesine sonra devam edecek. Defelerle ölüme galip gelen halk artisti Rafik Hüseyinov'un sirlerle dolu 75 yıllık hayat yolu. Ad gününde stüdyoya ile bir hediye gelecek ki Remiş şok yaşayacak. Birazdan 41 ildi Remiş'in başının üstünden bir an bile ayrılmayan hayat yoldaşı ad gününde ona hansı itiraf edecek? Birazdan. Bu doğum gününde biz senin dilinden bir güzel bir şiir eşidek. Baş üstüne. Remiş Melim. Deyirəm ki, Remiş Melim, mən də təbrik edirəm Remiş Melim sizi.
Sizə can sağlığı arzulayıram. Deyirəm ki, Allahın nə xoş əməlləri varsa bizlərə, sizlərə qismət olsun. Sağ ol. Mən həmişə sizin ömrünüzdə istəyirəm belə yaşıl ışıq olsun. Heç vaxt qırmızı ışığa düşməyəsiniz. Gülü xanıma təşəkkür edirəm ki, bax sizi belə gözəl, cavan, qəşəng saxlayıb. Manaf qardaşım, bravo, salamlayıram. Bravo. Ağalar müəllimi, nanə və səni qoy öpüm. Sən həmişə gözəl, gözəl sənətkarları həmişə qiymətləndirmişsən. Buna danışırıq, şeir buna deyirik. Həmişə qiymətləndirmişsiniz doğrudan. Nanə, həqiqətən burada kimisə üzünə görə manafın bir söz var. Deyir, mən sənin üzünə görə tərifləmirəm. Nə var, onu deyirəm. Həqiqətən nanənin verilişi, bilirsən nətəri, dəqiqələrlə gözlənən verilişdir. Doğrudan. Eşq olsun sizlərə, öpürəm. Və Teymur qardaşım, gözəl, gözəl kitara. İfadçısı, hə, Rəmiş müəllim. Bəli, mən bəli, çox bax, istəyirəm onu, ona uğurlar arzulayıram. Gözəl də bir baş tartı. Hamı baxır, vallahi. Çalıbdı. Deyirəm ki, hansı ildə doğuldun? Açar, aha. Hansı ildə doğuldun? İlinə qurban olum. Hansı ayda dil açdın? Dilinə qurban olum. Qaşın üstə çatmayan, sığalına yatmayan, hələ daraq tutmayan telinə qurban olum. Ay ömrün şirin barı, yarı ömürdən yarı, sındır oyuncaqları, əlinə qurban olum. Torpaq müqəddəs ana, hopsun iliyə qana, bağlan Azərbaycana, Rəmiş müəllim, elinə qurban olum. Elinə qurban olum. Elə sanma qocalmısan, getmisən. Bu qaməti şəsti olan Qarabağlılar demişən, qocalmaz. Ömür boyu ayrəmiş, xeyrxahlıq etmisən, yaxşılıq təqqəsdi olan qocalmaz. Çox xəzan tək könülləri yaz etdin, hər nə etdin, elə bildin az etdin, ürəyini bir sədəfli saz etdin. Zili, bəmi, bəsdə olan qocalmaz. Eşqin dərin dəryasında üzərsən, gözəllərdən vəfa, iffət umarsan, içməsən də gecə gündüz xumarsan, əkşi məhəbbətin məsdə olan qocalmaz. Dostlarınla bax sevincini bölərsən, dost deyəndə ayrəmiş, sən də deyib gülərsən, amma borsallar demişən, deməsəm də bilirsən, ağalar tək dostu olan qocalmaz. Donandıqca inləri ötür dövranım. Donandıqca inləri ötür dövranım. Əyilir qaməti, üzülür canım. Gedir son mənzilə ömür karivanım. Ağardı saxladım, mən nə qocaldım bana, mən nə qocaldım. Eşqin dəryasında üzə biləydi. Eşqin dəryasında üzə biləydim, sevda çəmənində gəzə biləydim. Kəs bu ayrılığa düzə biləydim, ağardı saçlarım, mən də qocaldım bala, mən də qocaldım, mən də qocaldım. Mənim pak eşqimi kimə dəyişdin? İnləyən bir tarı simə dəyişdin? Zaman mı dəyişdi, sən mi dəyişdin? Mən o sevgilinəm, sən o deyilsən. Günahım da yoxdur deyən bağışla. Allah səbəbsiz başımı əyim bağışla. Mənə elə baxma dalğın baxışla, mən o sevgilinəm, sən o deyilsən. Necə yara vurdun kövrək qəlbimə, mən nə deyim sənin kimi həmdəmə. Həqiqət acıdır, desəm incimə, mən o sevgilinəm, sən o deyilsən. Gülüşmü, yaşmıdır gözümdə donan.
sevgi təbəssümü üzündə donan. Ay nanə, sənə səndən bax çox yanan. Mən o sevgilinəm, sən o deyilsən, sən o deyilsən. Gedim ömür gitmə dayan. Dedim ömür gitmə dayan. Yaşamadan kimdir doyan? Qanun qoyub qərar yazan min yazaydı. Gərək ömrü, gərək ömrü. 75 yaşa kim razıymış ay Allah? Onun əqdi də yazıymış. Həyatımız nə yazıymış ay Allah? Həyatımız nə yazıymış, insan ömrü, çiçək ömrü, çiçək ömrü, ömrü, ömrü. Sən, eşləsən, sən ömrünü dədə nəğmələrə çevirib, bir gün zildə, bir gün bəmdə yaşadın. Vətəninin ayrəmiş, millətinin çəkdiyi ağır dəhdə, ağır gündə yaşadın. Kilitləmə ürəyimin seyfini, qoy çıxarsın ürəyinin kefini. Bu dünyanın ləzzətini, kefini, ay Gülü xanım, yalnız səni sevəndəm də yaşadı. Sevəndəm də, sevəndəm də yaşadı. Bir od saldın ürəyimin başına. Ay qız, yandırmağı, yandırmamış söndürməyin nədəndir? Mənim könlüm zirvələrdə dolanır. Dərələrə endirməyin nədəndir? Sevda dedin, məni saldın oynuna. Məhəbbətdən köynək oldum əyninə. Nanə xanım, Allah haqqı, şirin-şirin sarılmamış boynuna. Həsrətindən öldürməyin nədəndir? Bu dünyada var olmayan bu tanı. Bağman olub bar almayan bu tanı. Bax, öz yarına yar olmayan bu tanı. Sən aləmə bildirməyin nədəndir? Sən aləmə bildirməyin nədəndir? Güneyli bəylər getmək üzdən. Güneyli bəylər getmək üzdən. Dastan yaz yanan sözdən. Axıran qalay ustam. Axıran qalalar bizdən borç veribdir fələ ömrü. Əziyən olmayacaq. Əziyən olmayacaq. Dağlarda gül şey olmayacaq. Ay nanə xanım, illər ölsə də bizim rəmişimi sənətkardan heç vaxt olmayacaq. Ay saz götürüb dastan yazın üstünə. Bahar günlərindən təzə kəndimi. Güllü yaylaqların meyvə bağları. Güllü yaylaqların meyvə bağları. Nə qəşəydi, nə gözəldi kəndi. Nə gözəldi, nə qəşəydi kəndi. Almadı yanağı dudağı gönç. Yerişi duruşu laf ürəyincə. Yerişi duruşu laf ürəyincə. Bu gözəli, bu gözəli necə sevməyim Allah. Canımı bəs necə verməyim Allah. Bu gözəli necə sevməyim Allah. Canımı bəs necə verməyim Allah. Kul yanaşılmaz yana. Al üstün nə geysə xana. Əsli göyçək olanlara, əsli göyçək olanlara. Vay, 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 yalda bildi, şalda bildi, yalda bildi,
nişanla bildi, alda bildi, şanla bildi, yanda bildi, şanla bildi. Şakir bandan bir gün derse, güzellerde vefa görse, yarım bana bu severse, yarım bana bu severse, vay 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 vay. Sağda bildi, solda bildi, sağda bildi, solda bildi, sağda bildi, solda bildi, sağda bildi, solda bildi. Mən hələ indiyə qədər, nə qədər bu verişdə olmuşam, birinci dəfəndir bəlkə də istəyir öz ansamblını olsa, çönüb bir dəfə musiqiçilərə göz eləmədim. Mən bunu görə birinci səs rejissoru Cavid qardaşıma təşəkkür edirəm. İkinci, Teymur qardaşım elə bir şey yad çaldı ki, iş mən deyirim ki, səhər-səhər səsim işləməyəcək, oxumayacaq. Bilsən, bunları vurgulamaq lazımdır da. Teymurun bugün hədiyəsi də var. Çünki, bilirsən, demək lazımdır bunları. Yəni, bu oxuyanı oxudan musiqiçidir. Bunu bilin. Valla istəyirsən, nə qədər səsin işləsin, o musiqiçi zəifsə mümkün deyil oxumaq. Çünki ürək verməlidir. Teymur, sən öpürəm, bağrıma basıram. David, öpürəm sən. Təşəkkür edir. Tüm ansamblın hamısı, söhbət yox. Hamısı, ansamblın hamısı. Təşəkkür edir. Hörmət tamaş. Ama səsin sorundan yoxdur. Bəli. Bunu xahiş edəm, cəhətini artırın, qalsın. İndi baxarız. Hörmət tamaşaçılar, biz indi qısa fasiləyə bağlanırıq. Qısa fasilədən sonra isə Rəmiş müəllimə çox dəyərli bir hədiyə gəlib. Bu haqda və millət vəkili Aqil Abbas bugün Rəmiş müəllimə haqqında çox dəyərli fikirlər söyləyib. Hamısı bugün verilişdə olacaq birazdan. Millət vəkili Aqil Abbas 50 illik dostu Rəmişin həyatının ən gizli məqamlarını açıqlayacaq. Nə vətəndaşdır, nə atadır, nə anadır, nə bacıdır, nə qardaşdır, Rəmiş heç nə. Ruhdur Rəmiş. Birazdan. Dəfələrlə ölümə qalib gələn xalq artisti Rafiq Hüseynovun sirlərlə dolu 75 illik həyat yolu. Ad günündə studiyaya elə bir hədiyə gələcək ki, Rəmiş şok yaşayacaq. Birazdan. Hörmət tamaşaçılar, bugün ümumiyyətlə çox maraqlı məqamlar yaşanacaq. Özəl bir hədiyə də var, çox özəl bir hədiyədir. Heç Rəmiş müəllimin özünün xəbəri yoxdur. Onu da xəbər olsa, yəni sürpriz olmaz. Xəbəri olması yaxşıdır. Və çox özəl bir müraciət var onun içərisində. Birazdan, amma indi hazırda mən istərdim ki, birinci sujetimizi izləyək. O dünyanın üzünü astarını tanıyan, həyatın ən çətin sınaqlarından məharətlə çıxmağı bacaran sənətkardır. Qadağalara baş əyməyən, çərçivələrə sığmayan, azad ruhlu, el arasında Rəmiş adı ilə məşhurlaşan xalq artisti Rafiq Hüseynov.
necə istəyirdisə, elə yaşadı. Rusiyada hərbi xidmətdə olarkən gitara ilə dostlaşan Rəmiş elə o vaxtdan başlayaraq sənət meydanına atıldı. Rəmiş gitarasını sinəsinə sıxıb, ürəyinin melodiyasını dinlətdi hər kəsə. İnsanlar onu sevdi. Gitara Rəmişi ağlatdı, Rəmiş də gitaranı. Gitarasına sarıldığı anlarda xəyalları düzü dünyanı dolaşdı onun. Hərdən ürəyi dolanda özü də oxudu. Gecəsən yoxsan əzizim, dünyanə, heç olmadım Dar gündə sığındığı yeganə dostu, dərdlərinə həmdəm olan gitara ona şöhrət gətirdi. Məşhurluğun zirvəsini yaşayan Rəmişin günü toylarda keçdi. Pulu paranı çamadanlarda daşıdı. Bir zamanlar pullarını maşından yerə səpən Rəmiş, günlərin bir günü evsiz qaldı. Günlərlə restoran otaqlarında, maşında gecələdi. Dünya malında gözü olmadığını deyən Rəmiş yenə səbr etdi. Hər qaranlıq gecənin bir işıqlı sabahı olduğuna inandı. Hər şeydən əli üzüldüyü vaxtlarda vəfalı dostu, bir dəm belə onu tək buraxmayan sevimli gitarası ilə dərdləşdi. Yol verdiyi səhvlərə görə peşman olduğunu dilə gətirdi. 75 ildir bu dünyada at oynadan Rəmiş dəfələrlə ölümün əlindən qurtuldu. Kişi də ölümdən qorxarmıyor. Mən 50 min dəfə ölüb dirildim. Sən bunları hardan tapırsan? Rəmiş müəllim, təbii ki, sizin sənətinizin haqqında danışsaq, nə qədər danışsaq az, amma süjet başlayanda elə sizin ifanız ki var idi orada. Təbii ki, sizin bir albomunuz var idi, kaset idi, dəqiq yadımdadır. Aslında. Üzərində sizin şəkliniz var idi. Biz həm bir zaman ailəlikcə rayona gedəndə o mahnılara qulaq asırdı. Çünki bir əfsanə, bir Rəmiş ifası və ümumiyyətlə sefirdə görəndə qəribə bir şeydir. Yəni mən öz uşaqlıq xatirələrimi danışıram təbii ki. İstəyirdim bütün gün izləyim ki, siz nə dediniz, necə oldu? Yəni, hiss olunur ki, siz qeyri-adi insansınız. Yəni bu hər zaman sizin o qeyri-adiliniz biraz zarafat elədi. Biz əvvəlində təbii ki, Meymundan danışdı. Bunlar hamısı əyləncəli tərəfi. Nə qədər ağlayaq, nə qədər... Biraz da zarafat elədik. Ondan sonra dediyin ki, bunu da elədilər. Yəni, bilirsiniz necə, bilmirsən, artıq... Bu, mən adətən bir şey deyəcəm, Rəmiş, mən çox sözləyirəm. Ümumiyyətlə, bu əksər halda rəyləri oxumuram. Çünki bugünə dək Instagram yox idi, biz efirdə yox uyduq mu? Bugünə dək Instagram yox idi, ya mən aparıcı deyildim, ya telli aşıq deyildi, ya manaf. Yəni, ağalar müəllim yox idi mu? Yəni, Rəmiş mi yox idi Instagram? Bugün olmasa çoxlar olmayacaq. Hə, çox məşhurlar ki, var. Bugün... O verişlərə gəlib bir-birərinə salam vermirlər. Salamı unudanlar var ki, artıq Instagram biraz havalara, göylərə qaldırıb. Instagramla da məşhur olmaq. Bir gün bir ölkədə konsert deyirik. Zeynəb xanım ansambli ilə. Salamlayırıq buradan Zeynəb xanım. Məni gəlib apardılar. Mən də qolum sıxıq, cipsan təzə çıxıb. Belə də yarımcan kimi. Nəsə getdik Madrid şəhərinə. Samolyota yazılmışdı, Madrid, Baku. İçəridə 45 min stadionda adam var idi. Aha. 45 min də ayaq üstə idi. Burası maraqlandım sonra. Nəysə, o ölkənin bir sevimli mahnısını ifa elədim. Millət qalxdı ayaq üstə. Bir 10 dəqiqə əl vurdular, inanmadım gözümə. Bir də gördüm elə Zeynəb, gülləri gətirir, tökür başımdan aşağı. Orada qızlar, oğlanlar, zət. Elə stadiondur ki, Zeynəb xanım paltarını dəyişməyə gedəndə maşınla gedirdi. Bəli. Çox böyük stadionudur. Onda xod məndə idi, mən nəsə eləyirdim. Ritmik mahnılar çağırdım, millət hamısı oynayırdı. Dünən bir oğlan gəlib bizə, Cüneylin dədəsi Rəhman. O da akadısı, o da olub orada, toyda olublar ola. Gəlib qulaq az. Onu danışırdı, gördüm ki, İstər-istəməz adamın tükləri biz qabarır. 45 min adamı Rus gitarası ilə əyəqə qaldırmaq. İndi
bəzi cavan uşaqlar var. Elə bir deyir Allah verirsədir, bir deyir məndən yoxdur, qeybət olmasın. Mən nə qədər sağamsa, deyim ki, məndən yoxdur. Rəviş mənim də yoxdur. Rəviş mənim, bugün Gülü xanım sizi dəvət etmək istəyirəm bura. Alqışlarımızla. Gəlin. Gəl mənim ürəyim, gəl. Anonsu izləyək, hədiyə ilə bağlı anonsu izləyək. İzləyək anonsu. Dəfələrlə ölümə qalib gələn xalq artisti Rafiq Hüseynovun sirlərlə dolu 75 illik həyat yolu. Ad günündə studiyaya elə bir hədiyə gələcək ki, rəniş şok yaşayacaq. Birazdan... Rəmişin başının üstündən bir an belə ayrılmayan həyat yoldaşı ad günündə ona hansı etiraf edəcək? Birazdan. Gəlin, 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 gəlin. Özəl məqamdır. Yox, bilirsiniz nədir bu? Mən biraz öncə söylədim ki, bugün özəl bir hədiyə gəlib. Nə oldu? Mən mikrofonu bir dənə götürəm. Burada Rəmiş müəllim. Hədiyyə də var. Burada məktub da var. Baxın. Hasını istəyirsən. Burada hədiyə də var, məktub da var. Sevgi məktubudur, səsləmirəm. Sevgi məktubudur. Əsən Allah. Bilma. Bu yaşda sevgi məktubu ancaq qardaş-bacı sevgisi olabilir. Ya da ağalarla mənim dostluq məktubum olabilir. Yaş ötsə də ruhun diləyi eşqdir ancaq. Eşq ateşi varsa can əldən düşə bilməz. Qətib onu. Aaa, bir güzəl. Sənin gözünüz açarsınız hədiyəni. Yox, mən açmayacağım. Can açın. Özünüz açın. Gülü xanım açıram. Siz açın. Mən açıram. Siz açın. Ayna xanım, siz açın. Həyəcanlı, həyəcanlı dəqiqələr. Gülü siz açın. Ay, dağılın. Ayçak olsun, ay Gülü başı. Bu Gülü xanımın... Rəviş müəllimə hədiyyəsidir və mən çox rica edirəm, gözünüz baxasınız, buyurun. Yox, xahiş edirəm, gəlin, xahiş edirəm. Gəlin, gəlin, gəlin. Bax, günü başlayın. Ay, telli, zatan alın. Telli, kömək elə, telli. Bu gəlmir axı, bu olma sənin qadaların alaram. Gəlmir. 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 Valla, bax, gəlmir. Gəldi. Gəldi. Onda belə eləyək. Ona taxacaq. O belə böyüksün. Bu elə məmur. Görürsünüz mü, yəni hazırlıqsız olanda belə olur. Bu Rəmiş müəllim saatı və qızıldan. Biz bilirik ki, siz qızıl əşyalarını çox sevirsiniz. Çox sevirsiniz. Bəli, mən qızıl brilliant bazarım. Bəli. Biri quşbaz olur, biri güvəlçin bal. Mən də... Quşbaz. Baxın. Burada bir yazı var. Mən istərdim ki, Gürü xanım özü oxusun bu yazını və Rəmiş müəllimə üz-üzə. Gəlin. Sizin avazınızda qəşəng gəlin. Mənim avazımda. Amma siz deyirsiniz axı sözləri. Yox, sizin avazınızda qəşəng gəlinirəm. Mənim avazımda... Seyidət gəlin, tamam, Seyidət gəlin. Qırx bir, qırx bir ilmin sönməyən ulduzu. Qırx bir, mən bir şey söyləyim. Bu həqiqətən də bir... İnsan dilinə gələndə qırx bir. Mən sizin indi hal-hazırda elə bil ki... Bir sənətkardan aşağı, siz bugün bir həyat yoldaşı kimi yanında sevmiş mən. Üç cümlə ilə sevginizi necə ifadə edərdiniz Rəmiş müəllimə? Allah təala millətimizə hamıya can sağlığı versin, ölkəmizi qorusun. Allah
yoldaşımızı İlham Əliyevi, Mehriban xanım korusun. Amin. Ölkəmizdən əskik olmasınlar. Onların sayəsində biz də yaxşı firavan dolanaq, dolanırıq da inşallah. Gün o gün olsun Qarabağımız qayıtsın. Ağdamımızda olaq. Füzulimizdə, bütün Alman rayonlarımızda olaq. Ya Rəbbim, Allahdan istəyirəm. Allah taladan millətimiz qarışır. Rəmşə can sağlığı arzulayıram. Sevgi etiraf edirəm. Rəmşlə biz dostuq. Dost sevgisi etiraf edirəm. Biz, bağışla məni, belə yox, amma... Möhkəm dostum. Bir qədər arvad olar, qardaş başı yedir. Rəmişlə mən qayalar aşmışam, dağları, dərə təpələri, nələrdən keçmişəm. Ölkələr. Bütün əziyyətlərdən. O 41 ildə mənim başıma 41 min dənə daşlar, qumlar dəyirdi. Halal halal xoş olsun anasının südü kimi. Bəli, bax əsas budur, sevgi ehtirafı budur. Rəmişlisində nə əziyyət çəkmişəm. Halal halal xoş olsun. Ona bir sualım var sizə. Onda qulaq as. Bir sualım var. Bircə dənə sualım var. Halal müəllim, çox üzr istəyirəm. Çox üzr istəyirəm amma 40 yəni bir bu bir yenə deyəcəm, çox uzun bir ömürdür də. 41. Nədən övladınız olmadı? Verin mikrofonu. O birisi sizə verdi. Demiş Məmmətov getdiyindən. Necə? Arada məni atdı, getdi. Açıqdı. Arada məni atdı, getdi. Sonra qayıtdı, onda da hər şey gec oldu. Qayıtdı da. Arada, yəni uzaq, böyük bir məsafə bəli, oldu demək bəli. Ki. İllər oldu. Yox, çox vasil olmayıdı. Yox. Gəl bir çələk toxuyun. Zato, indi yanımdasın. Gəl bir çələk toxuyun. Ay güldü, dil səndən, ürək ondan. İkiniz bir oxuyun. Dil səndən, ürək ondan. Bu sevgi can istəsə, odur qurban istəsə, sevginiz şan istəsə, bal səndən, pətək ondan. O çələngi itirmə, bu nəğməni bitirmə, sən Allah ayrəmiş ayrılığı gətirmə, əl səndən, pətək ondan. Məhəbbətdə taleyin öz nuru var, aynı ana xanım. Gözəl arzu saf niyyətdir məhəbbət. Var dövləti neynirsən ayrəmiş, tükənməyən var dövlətdir məhəbbət, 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 məhəbbət. Ömrüm çürüyüb dərtqəm içində, həyatım qurulurum dərtqəm içində. Elə ki bu dünyaya gəldim, bu gəlişimlə fəxr eylədim. Günlər keçdi, oldu 16 yaşım, aynı ana xanım, o gündən sonra axdı qanlı gözyaşım. Bu yaşımda ürəyimə çıxdı bir böyük yarə, o yarə ki, ömrüm boyu sağ almaz, doktorum deyir. Bu yaxın günlərdən ayaq alar, heç izi qalmaz. Ay canım, ölürəm. Heç olsun. Birazdan məhz Rəmiş müəllimin 50 illik dostu danışacaq. Qısa fasilə ayrılırıq, qısa fasilədən sonra davam edəcək. Millət vəkili Adil Abbas 50 illik dostu Rəmişin həyatının ən gizli məqamlarını açıqlayacaq. Nə vətəndaşdır, nə atadır, nə anadır, nə vadıdır, nə qardaşdır, Rəmiş heç nə. Ruhdur Rəmiş. Birazdan. Çox maraqlı bir süjetimiz var. Gəlin, ümumiyyətlə, millət vəkili Adil Abbas Rəmiş haqqında nələri söylədi? Baxaq. Rəmişlə qonşu olmuşuq, 50 ildən artıq Rəmiş tanıram, 50 ildəki dostum elə. O qeyri-adi bir xarakter olan adamdır. Heç kəs Rəmişi istədiyi kimi tanıya bilməz. Nə vətəndaşdır, nə atadır, nə anadır, nə bacıdır, nə qardaşdır, Rəmiş heç nədir. Rəmiş yalnız da yalnız bir mələkdir. Allah göndər, şeytan, iblis nədir? Bir də bir ruhdur Rəmiş.
Yani rəymiş bu cür təsvir edin, ruhdur. Və o ruh da rəymişin barmaqlarındadır. Ürəyindədir ki, o süzülür barmaqlara. Rəymiş virtuoz bir sənətkardır. Rəymiş imrizatırdır. Azərbaycanda belə sənətkarlar az olubdur. Nə çalırsa, o heç özü də bilmir nə çalır bəzən. Çünki ruh onu aparır. Gitaranı millileşdirdi. Bilirsiniz, bir aləti millileşdirmək asan məsələ deyil. Rəymiş Ağdanda toyda Yanıq Kərəmi çalır. Təbii ki, Yanıq Kərəm gitarada o effekti verməz. Sazın verdiyini verə bilməz. Özü də ədalətin sazını. Toy yarımdan çıxır, qoyur orada gitaranı, oturur maşına, sürür düz qazağa, gedir ədaləti tapır. Ədaləti tapır, dur gedək, dur gedək, dur, dur gedək Qarayazıya bir meşəyə gedirlər. Bir əbəs Ağdanda yana-yana qoyub gəlmişəm Kərəmi, söndürə bilmədim. Söndür onu. Deyir, əbəs, sazı götürməmişəm. Deyir, əbəs, sazsız sən mənim əməl ol. O deyir ki, dəli dəlini görəndə dəyənəyin yanına sıxar. Təzdən maşın göndərlər, gedib evdən ədalətin sazını gətirirlər. Ədalət orada Yanıq Kərəmi çalır, bundan ötür. Oturur maşına, qayıdır Ağdan. Yəni, bilirsə, bu ruh adamları belə ilə fikirləşə bilər. Sovet dövründə Rəymiş konsert eləməyə çox nadir hallarda icazə verirdilər. Rəymişi televiziyalara buraxmırdılar, radio buraxmırdılar. Rəymiş də hesaba yatmayan, məsələn, bir dəfə dövlət konsertində, Zeynabın ansamında salanda, ansamul eyni geyinir, filan geyinir, amma Rəymiş fərqli geyinmişdi. Saçı da buradan hələ buraxmırdılar konsertdə, sonra buraxdılar. Saç da buradan, olmaz artıq. Buna məsələn qalusu taxma. İndi Rəymiş indi qalusu taxır, mənə gülməli gəlir. Və bir də Rəymişə müəllim dəndə məyə. Rəymiş, Rəymişdir, onun nə müəllimi var, nə Rafiq Hüseyin. Əgər Rəymişi çərçivəyə salsan, olacaq o birilərinin tayıdı. Rəymiş çərçivəyə olmaz. Rəymiş nə istəyir elə də yaşamalı. Və yaşayıb 75. Rəymiş valla 75-də sənət tərzi aldım. Mən də yaşlandım elədim. Allahın bildiyi qədər Allah sənə ömür versin. Yaşa. Yaşa və hamımızı sevindir. Gülüdən də müğayət ol. Təşəkkür edirik, millət vəkili Aqil Abbas. Çox təşəkkür edirik sizə müsahibəniz üçün. Təşəkkürlər dəyərli fikirləriniz üçün. Və buyurun, söz sizədir. Gözə göz yaşları təhbir belə dolmaqla seca Könül hıçqırtısı qəlb ateşi can yansıdır Sən mənim göz yaşım ol çağla seca, çağla seca Anamın öz südü tək halalımsan, halalım Nə deyirsən məni məndən belə almaqla seca Bizi bu dünyanın o dar çərçivəsindən çıxarır Dəli xallardakı hönkürtüyə dalmaqla seca Rəmişin də könül telləri sızlar beləcə Deyər ahəstəcə hey Çağla seca, çağla seca, çağla seca Ay bir otlu yalovlu nəğmələr görür Bir otlu yalovlu nəğmələr görür Min min ürəklərdə çağla seca Hüsnümü duyğumu yəlimdən almayam anə Hüsnünü duyğumu yəlimdən alım Közələm o dinə çağla seca Hasrətim var, həsrətlərim betəri.
bölünürəm, bölənmirəm nə dəhşət. Çiynəyirəm, udanmıram kədəri, bilənmirəm nə dəhşətdir, nə dəhşət. Ürəksizin ürəyinə, eşqinə, mat qalmışam ürəyimin eşqinə, gündə min yol can verirəm eşqinə, həsrətindən ölənmirəm, nə dəhşət. Bəzən tış oluram odlu baxışa, qaynayıram odum oda qarışa. Ay nanə xanım, oyar salıb məni elə qarğışa, qeyrisini sevənmirəm. Nə
başıma neler getirdi. Gülü xanıma ait bir maraqlı sişətimiz var. İzləyək sişəti zaman vaxt vermədən. Həyatında çox qadınlar olduğunun, dəli kimi aşiq olan kim, sevgi etrafıyla dolu saysız hesabsız məktublar yazan kim. Gənc Rəmiş halından məmnun idi. Pərvanə kimi dolanırdılar başını onun. Dəlisov, ipə sapa yatmayan, çılğın təbiətə malik gənc Rəmiş çoxunun ağlını aldı əlindən. Bəlkə də elə qadınların ona yaxın olmaq istəyi Rəmişin büsbütün həyatını dəyişdi. O bir neçə dəfə ailə qurdu. Bu sevgilərin içində ən uzun ömürlüsü Gülünün eşqi idi. 6 yaşından könlü ovsunlanan qızcığazın illər keçdikcə böyüyən sevdası başına bəla açdı. O sənətkarla bərabər uzun və çətin yola çıxdı. Yeri gələndə ona ana, bacı, dost, sirdaş doldu və nə boyda zülümlü günlər yaşasa da heç vaxt yarını yarı yolda qoymadı. Bax budur, qadın fədakarlığının və sadiqliyinin nümunəsi. Vaxtlar səhətində nasazlıq yaşayan Rəmiş, xəstə yatağında belə özünün yox, can yoldaşının halına yanır. Gülünün onsuz necə yaşayacağını düşünərək bağrı yarılır sənətkarın. Düz 41 ildir, məşəqqətli ömür yolunda onunla bərabər addımlayan Gülü hər çətinliyə baş əyir ki, Rəmiş yanında olsun. Yetər ki, Rəmişin nəfəsi onu tərk etməsin. O, öz övladı kimi sevdi onu, əzizlədi, qayğısına qaldı. Gülü öz varlığı ilə Rəmişin həyatını büsbütün Gülüstana çevirməyə bacardı. Alqışlar Gülü xanımadır, fədakar xanımadır. Nana xanım, günkü günə görə ATV kanalına öz minnətdarımı bildirirəm. Sizin qarşınızda baş əyirəm. Siz Rəmişi belə... Borcumuzu Gülü xanım, belə deməyin. Tutdunuz. Rəmişin günkü günün belə ürəklə siz qeyd elədiniz. Allah sizi xoşbaxt eləsin. Allahın ən gözəl nimətləri sizin olsun. Çox sağ olun. Öpürəm sizi, qarşınıza baş əyirəm. Bizim borcumuzdur. Çox sağ olun. Allah xalqımızı qorusun. Çox sağ olun. ATV kanalı həmişə axarlı olsun. Sağ olun, təşəkkür edirəm. Öz təşəkkürümü bildirirəm ATV-nin sədrinə, işçilərinə, kamera çəkənlərə, bütün işçilərə, əziyyət çəkənlərə. Əziyyətinizi halal eləyin. Çox sağ olun. Mən burada gözəl bir hədiyə görürəm. O hədiyəni istərdim ki, bizim əzimiz, siz elə Rəmiş müəllimə təqdim edəsiniz. Biraz, bəli. Mikrofonu verəkdən, mikrofonu verək bir deyəkdən. Aha, bir de ne deyirdiniz? Təbii ki, Rəmiş müəllimi görüb, o qədər sənətə gəlir. Sizə minnətdaram və qonaqlarını salamlayıram, izləyicilərdə həmsinin.
Rəmiş müəllim ümumi kitara sənətçilərinin axsaqqalıdır və bəli. Allahdan sonra kitara sənətini bizlərə bəxş edən bir böyük şəxsiyyətdir. Biraz həyat anlayan zürür sağ. Buyurun. O gün olsun Rəmiş müəllimin 100 illiyin keçirdik. İnşallah. Bundan da böyük hədiyə Allah. Çox sağ olun. Təşəkkür edirəm. Mənim üçün ən böyük hədiyədir ki, orada Allahın adı var. Bəli. Bizim Quranımız var. Bizim müsəlman dinimiz çox gözəldir. Dünyada hər bir dindən böyük müsəlman dinidir. Gün olsun ki, belə bir hədiyəni ikimiz, Nanə xanımın ad günü, şad gün olsun. Aparaq onların evlərində onu təqdim edəyək. İnşallah, təşəkkür edirəm. Və orada mənaq analar şeir desin, Telli xanım da bahalı şeirlərindən desin. Mən həftə oxusun. Can sağlığı arzulayıram. Azad, sənə də can sağlığı arzulayıram. Bu kanalın bütün işçilərinə Allah ömür versin. Sədirdən tutmuş operator üçün. Çox sağ olun. Sağ ol, aynı anı. Təşəkkür edirik. Bura, hədiyənin mən... Manaf müəllim, buyurun, sizin sözünüz var idi. Manaf müəllim. Mən bəyəqləri reklam arası mənim dostum, qardaşım Almaniyadan bizə baxırlar. Ağa qardaşım zəng elədi. Rəmişi dedi mənim adımdan təbrik edir. Rəmişlə Gül onların evində olub. Diasporunun sədridir. Mənim dostum, qardaşım Qəhrəman müəllimi də salamlayıram. Qəhrəman o kişilərdən ki, Füzulidə döyüşən kişilərdən olub. Yaralanan olub, ilk döyüşən kişilərdən biri olub, komandir olub. Qəhrəman kişinin oğludur. Qəhrəman kişini də salamlayıram. Ağa səni də öpüb bağrıma basıram. Biz də salamlayıram. Fəxr edirəm sizdən. Buyur Rəmiş. Mən Almaniyada yaşayan hər bir insanı can sağlığı arzuluyorum. Gəlin bura, gəlin bura. Rəmiş müəllim, gəlin bura. Ağaya can sağlığı arzuluyorum və Almanda yaşayan bütün Azərbaycanlılar Allah korusun. Mən bilirəm ki, Rəmiş müəllim bütün sənətkarlarla işləyib, bütün sənətkarlarla çalışıb. Mən Xuraman xanıma təşəkkürümü edirəm, bu gözəl toq üçün. Çox sağ olun. Xuraman xanım, hardan idi bu toq? Elit, ləziz. Necə? Elit ləzzətdən Xuraman xanıma təşəkkürümüzü bildirik. Və mən bilirəm ki, siz uzun illər bizim xalq artisti, dünya şöhrətli Zeynəb Xanlarova ilə bərabər çalışmışsınız. Və mən istəyərdim ki, daha hazırda Zeynəb xanımın avazını eşidək. Gürültülü bir alqışlar gəlsin. Mahnımız gəlsin. Və bu tortu Zeynəb xanımın ifası ilə kəsək, mümkündürsə əgər. Aylar illər içində ötüb keçdi gəncliyin. Heç olmayıb rahatlığın, dicliyin. Sənətsiz keçən günün ömründə heçliyin. Sənətinlə Rəmiş bahar ömrü, qış ömrü yaşamsan. Bəzən vaxtın boş keçib ömrü hədər vermişsən. Bəzən gül dodaqlara şən nəğmələr vermişsən. Səndən sevinc umana, ay Rəmiş, həsrət kədər vermişsən. Bir gözəl yanağında yaş ömrü yaşamışsan, yaş ömrü yaşamışsan. Rəmiş, Allah sənə nə qədər ömür verib, bizim millət vəkili Aqil Abbas demişkən, sağlam yaşayasan. Bu misralar
Bu yaxında xalq şairi adına layığı görülmüş Vahid Əzzindir. Bunu sənin istəyinlə deyirəm. Mənə 100 il ömür arzulamayın. Xəzan yarpağı tək qovmasın külək. Gözlərim görsə də, ayağım, əlim əsalı olanda dayansın ürək. Mənə 100 il yaşa deməsin dostlar, yerişim, gülüşüm, səsim bitməsin. Məndən cavan olan, gümrah olanlar Allah çiğnimdə dünyadan köçüb getməsin, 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 getməsin. Mənə 100 il ömür arzulamayın, bu qədər yaşayan hansı çiçəkdir? Mən yaşda qalmırsa tay tuşum tayım, qurdla qiyamətə qalmaq deməkdir. Mənə elə ömür arzulayın ki, ölüncə ümman tək çağlaya bilim. Qapı pəncərəni öz evimdəki özüm aça bilim, bağlaya bilim. Tanrıdan bir ömür diliyim mənə, həyatım sevgi ilə baxsın üzümə. Görsün yad payına şərik deyiləm, gərək olmayanda özüm özümə. Deməli, heç kəsə gərək deyiləm. Sağlıqlar deyəndə şənimə dostlar, nə özüm kövrəlim, nə sizə gülüm. Tanrıdan bir ömür diliyim mənə, hər vaxt sevə bilim, sevilə bilim. Bu ömür arzulayıram sənə. Bir gecə yarımın xoş əhvalı gördüm, vurmuşdu könlünə şu səsini bağlı gördüm. Eşq aləminin min cürəmin bağlını gördüm, Hacər buymuş, məsliyə aləm Hacər getdi. Əfsus ki, yarım gecə gəldi, gecə getdi. Heç bilmədim bu cavan ömrüm necə gəldi, necə getdi. Təbii ki, Rəmiş müəllimin gitarı hər zaman qırmızı rəngdədir. Mən istərdim ki, Rəmiş müəllim, sizlə hamımız bərabər. Buyurun, buyurun. Siz də tutun. Hörmət tamaşaçılar, biz bu günlük belə sağlaşırıq sizinlə. Gələn qonaqların hər bir sözlərini təşəkkür bildirirəm. Musiqiçilərə təşəkkürümüzü bildirin. Sağ olun, təşəkkür edirik. Sağ olun, at qalın. Sağ olun, var olun.